Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ve Türkiye prezidentleri Vladimir Putin ile Recep Tayyip Erdoğan arasında telefon danışığı olub. Bu barədə Kremlin'den məlumat verilib. Məlumata göre söhbət zamanı Türkiye ile Suriye arasında münasibetlerin normallaşması məsələsi müzakirə olunub. Həmçinin liderler Ukrayna etrafında cəryan edən son hadiseler barədə də fikir mübadiləsi aparıblar. Bununla yanaşı dövlət başçıları taxıl müqaviləsinin icrasını müzakirə ediblər.